Yarış barədə onu deyə bilərəm ki, yəni yüksək səviyyədə keçdi yarış. Mən də yaxşı hazırlaşmışdım. Baxmayaraq ki, bəzi nüanslar oldu. Hərbiyə getdim, biraz orada əsas təlim məşq toplanışlarını buraxdım. Amma yenə də çox yaxşı hazırlaşdığımı düşünürəm. İlk növbədə buradan bütün federasiya, məşqçilər korpusuna hamısına dərin təşəkkürümü bildirirəm. Bizə çox yaxşı şərait yaratdılar. Baxmayaraq ki, İranlı rəqibə məğlub oldum. Mənim bütün müəllimlər, məşqçilər çox motivasiya elədilər. Mən əsasən də bürünc medal uğrunda erməni rəqiblər görüşə məni çox yaxşı hazırladılar və mən də özümə borc bildim ki, bu görüşdə qalib gəlməliyəm. Kiçik bir nüans oldu. Yəni qızıl medala çox yaxın idim. İstəyərdim bu il həm Avropa, həm dünya çempionu olum. Dünya çempionu olmaq qismət olmadı, amma inanıram ki, gələn il bu bürünc medalı qızıl medalına əvəz eləyəcəm. Bildiyiniz kimi mən Dövlət Sərhəd Qoşunlarında xidmət edirəm. Bu medal da orada mənlə bir yerdə xidmət eləmiş və hal-hazırda da orada düşmənlə səngərdə üzbəüz olan bütün hərbiçi dostlarıma, yoldaşlarıma həsr edirəm.